Müslümanların bəziləri salamı kəsirlər. Deyirlər ki, tərbiyələmək üçün edirik. Bəzən də bu üslub salam verilməyən müsəlmanda kinoyadır. Və deyirlər ki, Peyğəmbər sallallahu əleyhi və səlləm döyüşdən yayılan sahabələrlə belə idi. Bu cür yanaşma nə dərəcədə düzgündür? Yəni salam kəsmək. Salamı kəsmək, əlhəmdülillah, qardaşlarım var. Təhsir etmək, kimdənsə uzaqlaşdırmaq, kimdənsə çəkindirmək. Bu dinimizdə olan şəriətin bizə əmr etdiyi əməllərdəndir. Və hansı ki Allah Rasulunun zamanında da olub. Necə ki Peyğəmbər sallallahu əleyhi və səlləm Kəb ibn Məlikdən nə etdi? Çəkindirdi. Və sahabə deyir ki 50 gün məni heç kəs danışdırmadı. 50 gün mən özümü tək, hətta kiməsə salam verirdisə belə ona salam qaytarılmırdı. Verilmirdi. Lakin o sahabə bütün günü məsciddə idi və bütün gün Allah Rasulunun yanında idi. Yəni indiki kimi, indikilər kimi salamı kəsirsən deyir ki, kəsir, mən getdim. Ezə nə dedi? Amma o vaxtı o insanlar, sahabələr və yaxud da tabinlər onlardan salam kəsiləndə onlar narahat olurlar ki, mənim qardaşlarım məndən niyə kəsib? Özünü düzəldərdi oyunu, özünü islah edərdi. Və yaxud da haramla işlə məşğul olan, kəsirdilər onlar haramdan çəkinmək üçün, düzəlməsi üçün, islah olunması üçün. O da özünü düzəldərdi. Amma indiki düzəltmirək özünü. Çox az olur ki, görsən insan özünü düzəldir. Gəlir sənə yanıma deyir ki, qardaş, məndən niyə salamı kəsmişsən? Mənim səhvimi mənə izah et. Sözsüz ki, o salam kəsməyin də ədəbləri var, ərkanları var. Yəni, elə birbaşa bu günah elədim, mən bundan salamı kəsdim. Yox, elə olmur. Ona nə etmək lazımdır? Nəsiyyət eləmək lazımdır. Dəfələrlə deyilməlidir, o başa salmalı. Çünki o sənin qardaşındır. Yox, əgər ondan sonra da düzəlməsə, öz bidətlərinə davam etsə, günahlarına davam etsə, onu tərbiyələndirmək üçün ondan salamı kəs. Salam da kəsiləndə hamı kəsməlidir. Biri kəsib 9-u kəsməmək onda nə kəs o kəsməyəcək, o gəlib 9-u ilə oturacaq, sən qalacaqsan tək. Sənin onu kəsməyin faydası olmayacaq. Ona görə bütün bunlar hamısı riayət olunmalıdır qardaş. Riayət olunmalıdır və yenə dediyim kimi kimdən gəldi, haçan gəldi, necə gəldi kəsmək də olmaz salamı. Çünki həqiqətən də belə eləmək də görürsən ki, bəzi qardaşların qəlblərini qırır, bəzi qardaşlara pis təsir edir, elə olmaz. Yəni həqiqətən də onun səhvi olmalıdır ki, o onun nəsihətdən sonra ibrət götürmürdü, yəni ondan salamı kəsirik. Ki o insan düzəlsin. Amma o bizim qardaşımızdır. Və biz də çalışmalıq ki, salamı kəsəndə də niyyətimiz olmalıdır ki, onunla düzəlsin. O düzəlsin. Da salamı kəsmir ki, o rədd olsun kəsin. Da bir dəfəlik görməyə onun üzünü. Yox, elə deyil. Nəyə qədər? Ticarət edəndə əqidə araşdırmaq lazımdırmı? Və əqidəsində problem olduğunu bildikdə ticarət etməli kimi yoxsa yox? Yəni, xavaricdirsə, onlarla ticarət olunmur. Birbaşa hər şey kəsdir. Onu nə ticarət edirsən? Eləncə, insanlarla ticarət olunmaz, qardaş. Səbəb nədir onlar? Səbəb. Allah Rasulü icazə verməyib. Allah Rasulü onları öldürməyə əmr edib. Onlar halal gördü. Ad qövməni deyir, öldürdüyünüz kimi onları öldürün. Düzdür, indi bizdə bunu eləmək olmaz. Qadağandır. Çünki şəriət deyil. Amma Allah Rasulünün zamanında bu belə idi. Çünki onlar şər əhlidirlər. Onların zərbəsi Yahudu və xarçıpərəslərdən birisidir. O bəzilər gəlir, mən xavaricəm, mənə salamı kəsirsən. Yahudiyə, xristiyana salam verir. O Yahudi xristiyana salam verməyə icazə verilib. Ticarət eləməyə də icazə verilib Peyğəmbər sallallahu əleyhi və səlləm. Peyğəmbər sallallahu əleyhi və səlləm deyib ki, onu öldürmək olmaz. Öldürsən cənnətin iyisini hiss eləməyəcəksən. Amma sənə deyib ki, öldür. Səni deyib öldürmək lazımdır xavaricə. Amma onu deməyib axı eləncənə. Sənin barədə gələn hədislər onun barəsində gəlməyib Yahudi və xristiyanlar haqqında. Ona görə də bu sən oyunla ticarət də eləmək olar, hər şey də eləmək olar, yol da getmək də olar. Amma səninlə yox. Qız da almaq olar, əlbəttə ki, dinimiz icazə verib. Amma səninlə yox, qardaş. Bəs salam. Eyni şeydir, qardaş. Bəs Ərdər Ədəlan deməsi ki, onlar bizim azmış qardaşlarımızdır. Azmış qardaşlarımızdır deməsi, o məsələ, o rəvayət var. O rəvayəti hətta əksər alimlər zəif görüblər. Səhih görmürlər o rəvayəti. Öldürəndən sonra deyir, bax, həm də ki, o dəvətdən qabaq idi. Çünki o gedir ki, dəvət edir, İbn Abbası göndərir. İbn Abbas onların çoxsunu qaytarır geri. Nə qədərsə tövbə edir. O qalanlar artıq olar, onlar artıq, belə deyir də, son həddə olanlar olur ki, hansı ki, artıq sahabəyə qarşı çıxırlar, döyüşürlər. Sahabəyə qarşı çıxıb döyüşürlər. O söz hansı Bəli, deyənlər olur ki, o Muaviyyənin dəstəsinə aid olur. Yəni, şəhnə baxmalıdır. O Muaviyyə üçün deşmişəm, bəli. Müsəlmanın cahil valideyni müsəlman olan övladına vəsiyyət edir ki, mən dünyamı dəyişdikdə filan gəlsin, mənim yasıma qoyma. Bu vəsiyyəti müsəlman övlad yerinə yetirməlidirmi? Yox.
Elə eləmək olmaz. Əlbəttə ki, yəni, düzgün deyil. Artıq yastı dünyasını dəyişibsə, ola bilər o insan başa düşüb səhvini gəlibsən, dur onu qovla ki, yəni, düzgün deyil. Elə eləmək olmaz. Bəli, bəli. Amin, Allah razı olsun. Buyur, bəli. Qo qardaş bir dənə versin. Tövhid, yəni İslamda əsas sualdır. Bəli, bəli, bəli. Sənsən olur ki, daha iki də sual var, edin, vaxt olsun inşallah. Hələ burada yoxdur, qardaş. Hələ inşallah vaxtımız var. Hə. Bir saat buradayım inşallah. Birincisi, tövhiddən var. Buyur, qardaş. Bəzən olur ki, rast gəlmir ki, məsələn, hər hansı bir tələbənin danışıq tərzi daha çox xoşumuza gəlir. Bəli. Və yaxud hər hansı bir tələbənin danışıq tərzi xoşumuza gəlmir. O təbiidir. Olur ki, məsəl üçün, o... Məsəl, olur ki, məsələn, ciddi məsələlərdə, xüsusən mərhəz məsələlərində, baxırsan, bəzi qardaşlar, məsələn, hər hansı bir tələbədən xoşu gəlmədiyi üçün artıq ondan da haqqı qəbul eləmək istəmir. O problem. Bəzilərdə o tələbəni daha çox şişirtdiyi üçün, baxırsan, məsələn, son məsələlərdə bir maraqlanırsan, biraz da qurdalıysan, baxırsan ki, o tələbəni daha çox sevib. Gətirəndə də əsas, məsələn, qardaşlıq olaq, birlik olaq. Əsasın, pozulmasın, sayılı çox olsun da yəni nəfrət. Bu tövhidi zədələyirmi bu şey? Əlbəttə Allah üçün sevmək, Allah üçün Allah üçün sevmək, Allah Rasulun buyurdu ki, Allah üçün nifrət etməkdir. O, önəmlidir. Bəzən insan, görürsən ki, sevdiyi bir kəsin səhvlərini görmür. O deyir, sevən insan kör olur. Onu elə belə deməyə bilər ki. Gəlirsən, deyirsən ki, ay kişi, bu qız sənə adiyyəti yoxdur da, bırax geçsin. İstəyir deyənə bağlanım ona. Görmür heç nə. Dində də, yəni insan da hər hansı bir qardaşı sevirsənsə, bağlanırsansa, onun görə niyə görə deyirlər ki, bir də dəhlindən qulaq asmır. Çünki sənin qəlbin bağlanar ona. Sonra onun səhvlərini görməyəcəksən. Məsələn, dəfələrlə olur ki, gəlir deyir ki, mən Türkiyədə falan kəsə qulaq asaram. Deyirəm, "Ay qardaş, o sələfi deyil, bidətçidir." Deyir, "Yox axı, nə danışır? Gözəl şeylər danışır." Deyirəm, "Ay gözəl şeylər peyğəmbərin həyatını danışır, hamı eyni şeyi danışır. Rafizi də eyni şeyi danışır peyğəmbərin həyatının haqqında." Amma sən əqidəyə gələndə, mənhecə gələndə görürsən ki, onun problemidir. O görmür. Ona görə də insan gəlir sevəndə də elə sevsin ki, yəni o şəxsinə görə yox. Sənin üçün haqq hər bir şeydən öndə olmalıdır. Haqq, Allah və Rasul buyurdu, hər şeydən öndə olmalıdır. Gəldi, nəsihət olundu, qəbul olmalıdır, sən onu tərk eləməlisən. İmam Müslim rahimahullah niyə görə tərk etdi müəllimini? Çünki Buxariyə qarşı haqsızlıq etdi, ona görə tərk etdi. Halbuki o da böyük mühəddislərdən idi. Ona görə də həmçində... İnsan onu görə dediyimiz kimi təəssüb keşliyi eləmək, kiməsə bağlanmaq, olmaq bula heç biri sonra insanı haqqı görməyə kör eləyəcək. Tövhidə də xələldir. İnsanın tövhidini zəiflədir əlbəttə ki, qardaş. Tövhidinə ziyandır. Əvvəl məsələn tövhid deyəndə təzədir o anlamda. Onun düzgünsən nə qədər tövhidi, hətta o ki, məsələn qardaşlardan biri tövhid deyəndə deyir, qardaş biz tövhidi bilirik, mən dedi bilirəm. Doğru, elə qardaş idi ki, ikinci kəlməni desəydim, cavab qaytarıb, onca deməmiş üstün. Çox təəccüblü burasındadır ki, Mədinə tələbəsi, magistr qutarmış adam, mən o sonda Nümeylərdən tən başçılarından birini deyəndə ki, oturdum onun söhbəti, hətta qorxdum onun söhbəti eləməyə bu Mədinə tələbəsi. Ki, axırda da şeyxi da bezdirdim, dedi, yaxşı, ged, dedi, şey deyil onda, xeyir yoxdur, amma ged daha da, dedi ki, bir dənədir. Oturdum, söhbət elədim, bir-iki saada yaxın. Bəli. Dedi, bəli, o adam, dedim, axı, problem var idi lan, dedi, hə, problem var idi, var. Amma başına taz qoymama, dedim, bən niyə tərk eləmişsin? Dedim, onun vaxtı var, baxsan ki, Mədinə tələbəsində yaxşı, onu baxsan, ona bu haqqı görə-görə onu tərk eləməyir. Və bu bir tərəfdən də, məsəl üçün, belə çox, mən, məsələn, deyək ki, çox zəifəm də, yəni, elin zəifəm. Bəhanələrə gəlsək ki, bəs, o sənin o tərəfin tutduğunda da, o dihaq dediğin adam da flankəsin verişinə çıxır, maşını, xava işlərin nömrəsini, onu niyə müdafiə edir? Mən dedim, olur, yəni Mədinə tələbələri də onda tövhüdür, yəni o bilmə yarı şeydir, həyatına tətbiq edir. Yox, ona görə də Muhammed İbn Abdülvahab rahiməhullah yəni hər il tələbələrinə təkrarlarlardır tövhüdür, hər il. Yəni tövhüd o demək deyil ki, sən bildiyimiz böyük şeylərdir. Amma məsəl İbn Qeym rahimahullah riyadan danışır, deyir ki, sahili olmayan bir günahdır. Sahili olmayan. Əks çox deyir, az nadir insanlar olur ki, hansısa ki, o şeydən qurtula bilir. Amma riyada biz bilir, gizli şeydir. Nə qədər qardaşlar var görsən ki, dillərində Allahdan qeysin and içmək qalıb. Var, and içir görsən. Əlbəttə ki, yəni, həmçin bu məsələlər də görsən, insanın tövhidinə xələl gəlir, tövhidini zəiflədir, insanın təvəkkülünü azaldır. Onu görə də yəni deyildi dediyimiz kimi yəni ən birinci öndə həmişə
Allahın buyurduğu və Peyğəmbərin buyurduğu ən önündə olmalıdır. Yəni kimisə sevib, yəni haqqın üstündən aşmaq olmaz. Yəni haqq hər bir şeydən üstün olmalıdır sənin üçün. Sevdiyim və sevmədiyim insanlardan bir haqqı qəbul etməlisə, savaşçı olmaz. Bəli. Ona görə çünki o sənin sevdiyin də, sevmədiyin insan da o haqqa görə tanınır. Haqq ona görə tanınmayıb ki, düzmür hə? Əzət ələl edir də. O haqqa görə tanınır. Allahın dinini təbliğ etdiyinə görə tanınır. Səhv edirsən, nəsihət edirsən, qəbul eləmirsən, uzaqlaşırsan. Məsələn. Gözün iki bəbəyi də olsun. Həqiqət, bir qədər. Məsələn, öz payıma deyirəm. İslamda, yəni əməllərdə ürəyə açan hesab eləmir. Baxırsan ki, ümumiyyətlə, məsələn, müsəlmanlar ya ticarətdə olsun, ya hansı bir peşədə olsun. Məsələn, bu insanda tənbəllik yoxdur və yaxud bizdə tənbəllik yoxdur. Bilirsən ki, bu işi gedib ticarət edəcəksən, burada dünya malı var. Yəni, baxırsan ki, o pula görə himmən güclüdür. Məsələn, adamın gecədə yapmışsan və yaxud falan peşə. Amma bizdə, məsələn, dinlə qarşı olan o himməmiz və yəqinliyimiz artması üçün nağar var. Məsələn, otursan özün-özünə adam varırsan, bax, deyirsən, məsələn, bu qədər əziyyət çəksən, falan 5 manata görə də. Amma cənnət cənnət deyil. Hərdən şeytan vəsvəsə deyir ki, səndə yəqinlik zəifdir, səndə ahirətdə iman zəifdir. Bax, sən niyə olacaq? O ümidsizliyə gedir. Bax, sən məsələn və yaxud biraz da məsələn irəli gələndə ki, Peyğəmbərsən deyir, artıq cənnət cəhənnəm əhli bəllidir. Hər öz əməli əməl edəcək. Yəqinlik artmaq üçün nə etmək var? Ən əsas səbəb. Yəqinlik o sən dediyin mühüm məsələdir. Qardaş, o əksəriyyətimizdə elədir. Məsələn, ona görə deyilir ki, görürsən insan dünyavi işlərdə ən yaxşı şey axtarır da. Uşaqdır, hər müəllim yanına qoymur. Deyir ki, yaxşısı olsun. Soruşuruq, maraqlanırıq. İdmandır, ən yaxşı idmanı aparırıq. Məsələn, bir misal deyə çəkirəm. Amma uşaqları dini öyrətməyə gələncə heç nə. Heç maraqlanmır da. Amma dünyavi şeylər üçün gönlü maraqlanır. Nə istəyirsən öyrədir, nə istəyirsən eləyir, ən yaxşısını. Həmçinin özümüz də belə, ticarətdə görsən yollar axtarsan pul qazanmağa. Bəs Allahın dinini niyə axtarmırsan yollarını? Ki, daha çox savab qazanasın, daha çox çalışasın, həris olasın. Onlar hamısı imanın zəifləməsindən, iman insanın imanının aşağı düşməsindəndir. Sadəcə namazımız var və salam. Bu ilə də kifayətlənir. Yox, əksinə nə deyir? Əməlləri daha çox atmaq lazımdır. İmanı artırmaq lazımdır. İman artdıqca, qardaş, iman insanın artdıqca, sənin üçün o dünya məsələləri keçəcək ikinci plana, üçüncü plana. Birinci planda səndə Allahın əmri olacaq. Səhər çıxırıq evdən, axşam gəlir işdən. Yorğun ağın aldı, gəlir açır. Quranı bir dənə belə baxır, oxuyur da, yatır və salam. Çoxu da deyir ki, mən Quran oxuya bilmirəm, nə bilim, vaxt olmur oxumağa, zikr. Əlbəttə ki, sən bütün günü dünyaya sərf edirsən, Allaha isə bir damcı vaxt ayırırsan. Amma əksin olmalıdır. Əksin olmalıdır. Əksi olduğu zaman, bəli, o sən dediyin kimi, sən axtaracaqsan ki, harada savablar var. O deyir, salihlər. Salihlər kimdən? Artıq fərzlər qutarıb, sünnələr qutarıb, müstəhəblər qutarıb, keçiblə mübah əməllər axtarırlar. Hamısını eləyiblər, indi mübahları axtarırlar. Əlbəttə istəmir. Əlbəttə ki, mənim yəqinliyim var. O dua, hamısı ki, o səbəbləri götürürsən də. Bəli, qardaş. Həmin paşa. Qardaş, bu biri, o ki, alın kəhbərəsi var da. Bəli. Deyirsən, üçün ortaya. Bəli. Amma biri deyir, deyir ki, etsin, Allah mənə lənət eləsin. Yəni, burada bu, o ki, kəhbərə versin, məhz ki, geri dönsə, yenə buna lənət düşmürmü? Yəni, yox, tövbə eləyir, bəs salam. Təbiəsi, bəs ona o lənə axı deyib, etsəm Allah nə? Allah eləncənə, eləncə eləmək olmaz da. Bəs eləyibsə, məsələn. eləyibsə belə. Biri deyib ki, ərinə deyib ki, üzünə baxsın, deyib, bilə sən üzünə baxsın, Allah lənət eləsin. Tövbə eləyir, Allahdan bağışlanma diləyir və üç gün orucunu tutur, məsələn. Əlbəttə ki. Onda o düşmür. Yox, yox. Çünki tövbə eləyir də ona görə inşallah. Üç gün oruç tutuyorsa o... Yox, əvvəl sözsüz ki, 10 nəfəri yedizdirmək çizdir. Bu birincidir. Bunu alınmırsa, onda üç gündür. Mən xəstə. Üzr istəyirəm. Orada an, həm anda var, yəni an desir ki, bunu eləməyəcəm. Bəli. Allah mələ lənət eləsin. Bəli. Ona da kəffalət düşür. Yəni, elə eləmək olmaz da. Çünki sən istəsmə pozacaqsa, baxacaqsan o adamın üzrə. Hə, onu da pozacaq. Əlbəttə ki. Bu xəstəliklə əlaqədə necə? Peyğəmbər sallallahu əleyhi və səlləm məlum ki, xəstəlik yayılan yerdən çəkilməsi barədə məlumatlarımız var da. Bir də ki, xəstəliklə keçici olmaması barəsində belə bir dövrü də var. Bəli. Xəstəlik keçdiyində bu yəni xəstəlik necə birləşdirmək lazımdır? Yəni Allahın izni olmadan xəstəlik sənə heç bir şey eləyə bilməz.
Ama ona karşı xəstəlikdən olan yer məsələn. Tövhiddə bölümdür o. Allah Resulü buyurur ki, yəni o xəstəliklər yoxdur və yaxud da falan şey yoxdur, falan şey yoxdur. Yəni onun şərhində alimlər deyirlər ki, yəni Allahın izni olmadan o xəstəlik sənə heç bir təsir olmaz da. Yəni Allah istəməyəndə o sənə təsir etməyəcək. Məsələn, hətta olur eləncə qardaşlar var mən biləm ki, elə yerdə işləyir ki, bilirsən ki, o xəstəlik kesicidir, nəfəslə kesir. Amma orada illərlə işləyir heç bir şey olmaz. Allah qoruyur da. Ya bizdə bir aralar evdə və s. qardaşlar arasında bir xəstə olur kimsə, evdən deyirlər mən deyil ki, məsəl üçün. Məsələn, o sənin dediyin o infeksiya yoxdur ya və yoxdur. O həmin o şeydir. Həmin o məsələdir. Alisa, həmin o məsələdir. Yəni Allahın istəyi olmasa o sənə keçməyəcək o infeksiya. Xəstələnsəniz evdən rahat gəzə bilərik. Hey qardaşlar. Hə? Ümumiyyətlə sələfi elm tələbələrin dərsləri olur da məclisləri. Elhamdülillah. Olur əlbəttə ki. Allah izni. Məclisdən bir dənə fayda götürür. Yəni ona əməl etmək. Yəni o aldığın elmi kəffarəsi kəffarəsi olmasına kifayət deyil. Yəni onsuz da yəni sən hər bir şeyi eləyə bilməyəcəksən. Buna ömür çatdırmaq olmaz. Amma hər hansı bir əməli götürürsənsə, ümumiyyətlə yəni tələbələrin dərslərindən hər hansı bir faydaları götürüb özün üçün qeyd edib onlar əməl etməyə. Əlbəttə. Yəni bu dərslərin keçilməsinə səbəb də odur da. Çünki ola mən burada deyilənlərin hamısını əməl eləyə bilməyəcəm. Hə, amma kimsə eşidib bir dənə səni götürüb əməl etsə, bunun üçün görünə o da fayda olacaq. Həmçinin mənə də. Çünki mən bunu sən dəvət etmişsən bana, öyrətmişsən. Heç olmasa yəni bir fayda. Əlbəttə ki, əlbəttə ki. Almasa qiyamət günü ona əleyhinə ola bilər. Əlbəttə ki. O onun görə də o Ayşə rəziyallahu anha yanına gəlib sual verirdilər. Deyirdi ki, yəni əməl eləməyəcəksənsə, o sualı soruşma. Çünki üstə hüccət qaldırsan ona. Əməl eləməyəcəksənsə, öz üstə hüccəti qaldırsan artıq. Elə soruşursan gedir. Bəs biz onda dərslərə bunu asırıq, hamısını demək olar ki, işləyir, əməl eləyir. Çalışmaq lazımdır, əməl etmək. Əlbəttə ki. Çünki əməl eləmirsənsə, artıq onu eşidirsən, bilirsən, o üzərbə hüccəti qaldırırsan ona. Sahabələr bir-birinə ayrılanda Əsr surəsini bəli, oxuyardılar, bəli. Onlar bir-birlərini oxuyardılar, yoxsa yəni ucunda xatırlayardılar da. Yəni bir-birlərini yoxsa sağ olaşan. Yox, indi ikisindən biri. İkisindən biri, bəli, ikisindən biri onu xatırlayardı. Onu nəsihət kimi oxudular? Bəli, nəsihət kimi, hə. Yəni bugünkü gündə ona əməl etmək olar? Əməl etmək olar, hə, nə şey olur. Amma cahillərin yanında eləməyin. Deyəcəklər, bunlar da oradan da dəli olublar. Hə. Amma elhamdülillah ki, sahabələr eləyirlər. Çox şeylər var da, hansı ki, sahabələr o şeylər eləyirlər bir-birlərinə. Onu ya Osman Atalı onlara bərəkət vermişdi. Onların vaxtlarına, zamanlarına, həyatlarına, hər şeyinə. Allah Allah sizdən razı olsun.